Əgər bir xəstənin təmin eləməyə sənin avadanlığın yoxdursa, Vüsal həkim, sən niyə işləyirsən? Vüsal həkim, sən yaxşı bilirsən, nümayəndəsi oldum ki, kifayətləcək orada 400 manat da alıb cibinə qoyanda sağ yer qaldı, xəstə yer qaldıqdan sağ yer kəsdi. Bir neçə gün əvvəl Bərdə rayon Qaradağlı kənd sakini Məmmədova Əlzamin Yunusoğlu Bərdə rayon mərkəzi xəstəxanasında onun bacısı oğluna olan haqsızlıqlarla bağlı adiyyəti qurumlara səsləndi. Şikayət zamanı bildirdi ki, Bərdə rayon mərkəzi xəstəxanasında hazırda özbaşınalıq və korrupsiya baş alıb gedir. Nəzərinizə çatdırırıq ki, qarşı tərəfin fikirlərini öyrənmək üçün Bərdə rayon mərkəzi xəstəxanasına dəfələrlə zəng etsək də bizə cavab verən də olmadı. Ümid edirik ki, videodan sonra hüquqi qiymət veriləcək. Mən Mamedov Əlzam Yunusoğlu, Bərdə rayon Qaradağlı kəndində yaşayıram. Diqqətinizə çatdırmaq istəyirəm ki, mən Yenilər Rəv Partiyasının üzvüyəm və hörmətli prezidentlə dövlətə daim dəstəyəm. Təəssüflər olsun ki, 19 İyul 2023-cü il tarixdə gecə saat 1 radələrində bacım oğlu Yusifli Elmin Əlfəsiyə qoğulunun yıxılaraq qılçalısı sınmışdı. İki şehirdə qılçalısına bunu təcil yardım gətirmişdi xəstəxanaya və Bərdə Diagnostika Mərkəzinə yerləşdirmişdilər. Cərrah hafizə həkimi xəstəsi olmuşdur. Təəssüflər olsun ki, onun qılçalarına mil qoyulmalı idi və digər avadanlıqlar qoyulmalı idi. Bunun heç biri qoyulmadı. Və həkim dedi ki, 1100 manat pul versəniz, bəli, avadanlıq gətirə bilərik. Bundan sonra mən götürdüm təbibə ayın 20-sində şikayət verdim. Yəni 815-15-42 nömrəsində şikayət verdim. Şikayət verəndən sonra dedilər ki, bəs gözünüz aydın, dəmirlərin bir hissəsini tapdıq. Siz təsəvvür edirsiniz, Bərdə rayon mərkəzi xəstəxanası deyək, onun direktoru Vüsal həkim harada yatıb ki, qılç qırığı ilə xəstə gəlir, onu avadanlıq tapırlar. Bu xəstəxanadır, bəs ücbari tibbi sığorta bu pulu hara keçirir? Əgər bir xəstənin təmin eləməyə sənin avadanlığın yoxdursa, Vüsal həkim, sən niyə işləyirsən? Vüsal həkim, sən yaxşı bilirsən, nümayəndəsi oldum ki, kifayətləcək orada 400 manat da alıb cibinə qoyanda sağ yer qaldı, xəstə yer qaldıqdan sağ yer kəsdi. Vüsal, sən busan nə? Vüsal ayıb deyil. Təbib təki yatıb. Təbib yatıb. İcmali tipi sığorta pul keçirir, bilmirəm. Ümumiyyətlə, çox yanlışı bir vəziyyətdir Bərdə rayon xəstəxanasında. Vüsal həkim də öz dəmindən. Ancaq o içini çıxardır oraya qoyur, onu çıxır oraya qoyur. Niyə? Bu özü bilir. Öz Allah bilir. Hörmətli prezidentimiz, cənab prezidentimiz daimi tavşırır xəstələrlə, cəmiyyətlə ilgilənin. Cəmaata bir mehriban gün ünsiyyət göstərir. Sizin ünsiyyətiniz nədir? Bir rayonu xəstəxanası da qıçqırığına onun avadanlığı yoxdursa, deməli şəkər xəstəsinə, digər diabetli xəstələrin hansı dərmanı pulsuz verirsiniz? Deməli, heç hamı yavrucu bir vəziyyətdədir. Vüsal həkim, sənin niyyətin nədir? Sənin məqsədin nədir? Bəli, mən bilirəm, sən yaxşı cərrahsın. Yer otur evində cərrahlığına məşğul olur. İdarə etmə qabiliyyəti səndə yoxdur. Bir xəstəxananın ki, avadanlığı yoxdursa, qılçı qırıq adam, qırılı qılçı gəlir. Deməli, 19 İyul 2023-də qılç qırılıb. 24 İyul, mən təkrar şikayət verənə sonra İyul, günorta saatlarında götür bunu ayağa cərrah əməliyyat olunur. Şalvarın üstündən götürüb bintinə sarılır, sarılını belə aparırlar, Vüsal. Baş əkib sən deyirsən, üzümü tutam ölkənin prezidentinə, xahiş edirəm Bərdə rayon səhiyyəsində bu öz başına son qoyulsun. Təbib də yox vəziyyətlərini ölübdür. İcbari tibbi sığortada hara pul keçdiyini özü yaxşı bilir. Xahiş edirəm qanlı tədbir görürsün. Və saxta cavablara əsaslanma. Mənlə birgə Vüsal həkim danışdırılsın. Xahiş edirəm. Sağ olun.